Kız Atası serialı başladı. Dört kız atası yorulur erden. Dört kürekenin bezi belinden. Hayat yoldaşı tatlı sayınkan. Her ne baş verir gizledir onlar. Vay kız atası işte yükselir. Her tür problem başına gelir. Vay kız atası işte yükselir. Tür problem başına gelir. Dört kız atası. Çingiz. Ay Çingiz. Nece sen? Nece sen diyeyim? Sence nece olmalıydım ki? Bir kaynata cinsi olmayan öz evinde beynesi nece olabilir? Ela, glamurlu hayat yaşayalım. Glamurlu. Ben de hemşe arzu edirdim ki öz evim olsaydı, öz hayatım olsaydı, öz elim olardı, öz başım olardı. Ben de glamur hayat yaşayardım. Rahat olma. İddiasını görsen ne kadar glamurlu şeyler yaşanacak bak bu Çingiz. Görersen, beni. Pehmiş, Çingiz. Ha. Papa gir, təcili qayda solublar. Yoldadılar, gəlirlər. Hardan bildin? Var. Ay kız, hardan biləcəm, İlqar gedib də qarşılamağa. Dişikdir də bu İlqar da. Bu İlqar qarşılamasaydı, sən atan olan gələrdi, gəlməzdi. Neç qarşılayırsan? Aynadı. Tez elə onu özü gətirər, tez ol. Da niyə səbrəşirsən? Camada eşitdi, niyə qışqırırsan İhdadı? Nazım, amma hələlik heç kim heç nə bilməsin, ha? Bilməz. İstə, aç da qapını. Hələsmə, ay İhdadı, uşaqlar həyətdədir. Gəldilər! Görəsən, papagil niyə tez gəlib? Ay qız, tez gəlmirlər, atan özünü yaxşı aparmayıb, oradan 100% qovublar. Görmüsən, şalvar giyməyə vaxtamayıb, şort ilə gəlib. Mama! Can mama! Xoş görürüm. Başka! Tez eləyin, tələsin, əşi sonra öpüşüb görüşərsiniz. Atoz tələsir, qızlar atan kostümünü hazır eləyin, atoz gedir. Atoza! Vəzifə verirlər, vəzifə! Aaa! Mən bayaq papanı yaxşı öpmədim, he? Görürsən. Vay Nazı, dedim axı yad adamların yanında çox danışma. Hey, bu cür kişinin belə qadını ola bilməkdir. Deyib axı, yad adamların yanında danışmayın. Mən oğluyam, niçim, amma qızların yanında lazımdır, lazımdır. Gətirdim bala, gətir. Ay, amma biz İlqaran, İlqaran neyin? Biz əl bagajını özümüzlə götürdük. İlqar o ağır yüklər, padarkalar almışıq sizə. Aeroportda da onları gözləyir. Tez eləyin, tez eləyin. Tez ol, tez ol. Bir daha deyəm, getməyin, xaric edəm, getməyin. Bir yenə bu hadisəni ədəbiləşdirək də. Əylin başım ol, gör. Əylin başım ol, gör, gör. Gör, nə deyirəm? Bir dəqiqə, qulaq aç, qoy, sözümü deyim. Deyirəm ki, ola bilməz ki, vəzifəyə gedən bir insanı bəynəsini, fəxri üzvü ilə şəkli olmasın. Ola bilməz ki. Yığışdır onu. Yox, yığışdır onu. Bəy, çəkmə. Nə çəkirəm ki? Yığışdır yerə. Çəkirəm ki, qoy gələn nəsillər görsün ki, bəynəsi necə sadə bir qaynatası olur. Aydı, dadı. Qaşdı, tut, oynama. Bura bax, kostümün hazırdır. Tez gəl, tez elə, tez elə. Gəldim, gəldim. Yığışdır onu, çəkmə. Nə olur? Nəzəkət xanım, imkan vermir sizə. Burada sənə təsəri yaradam, imkan verməliyiz. Yarat da mamanın sənə təsərini, çək görüm. Ay, sağ ol, sən bir gəl. Qara qaş, qara qız, aman Səbinə, yarım Səbinə, gözəl Səbinə. Sabah xeyir olsun, qurban olaram, ey balama yeyim. Uqlatqasına bax, canın yanmasın sənin elə. Nuş olsun hamımıza. Deyirəm Səbişə.
Dirəm nəhayət ki, məzuniyyət bitdi, iş başladı. Oxay, bu istirahət ömür billah mənim yadımdan çıxmayacaq da. Nə əla dincəldik. Amma neynə məliyik? İstirahətdə xərclədiyimiz pulları indi qazanıb qoymalıyıq yerinə. Hə, Alik, deyirəm, dəhşət dincəldik. Dəhşət də pul xərclədin, ha, çox. Rişxənd edirsən? Hamı bizi həsəd aparırdı. Niyə də aparmasınlar ki? Mənə bax, deyirəm, o şəkilləri ki çəkirdin, qoyurdun storydə ya. Padruqalarımın cızdağı çıxırdı. Cızdağları hamısını çıxdı. Ürəkləri belə partladı. Hələ biri mənə yazdı ki, Sabirsa, kaş sənin yerində olardım. Kaş mən də Bodrumdan yox, Novxandan şəkil paylaşardım. Təsəvvür edirsən. Elə niyə? Elə də, partladılar da hamısı, deyirəm. Hər şey bir qırağa, Alik, hər şey bir qırağa. Heç olmasa bizi pulu dənizə aparardın da, daha çöllüyü də otuzdurmazdın bizi. Dayı, bu yumurtanı götür bir başıma. Burnumdan gətirdin səhər yeməyini. Pullu dənizə aparardın bizi. Dənizin nə pullusu, nə pulsuzu. Bəyəm 10 metr o tərəfdə qara dənizdir, 6 metr o tərəfdə də Egey dənizi. Dəniz dənizdir də, Xəzər dənizində özün üçün kimdə? Belə bir pullu dənizdə gün ayrı yerdən çıxır. Neysə, daha iş yeməkdir. Qəliyyət ki, bax, isti-isti, nuş olsun. Neynəndir, neynəndir, ayma, neynəndir? Neynən istəyirsən? Ətdən, ciyərdən, kartofdan. Sənin əllərinin qadasını alaram mən, canımsan, sən mənim də öpüm əllərindən. Canım, ben olaram. Bilirik, xoşlayıram, bir preşkin yiyim, iğnə baxayım, baba, deyən-deyən, yiyeceğim. Nədən-dən? Qoxusuna bax, oy, parmaqlarım yandı. Əziyyət çəkib səhərdən preşkin pişirmisən sən? Çox sağ olun, Tayraxam. Nuş olsun. Mən pişirməmişəm ki, qonşuya təzə qız köçüb. İnan qız öyrək, qızıldır, qızıl. Bax, özü də gözəldir, əl qabiyyəti də gözəldir, hə, görsən? Görü, görü, ön qoxusu gözəldir, baba, yiyeceğim bunu. Miyim əsəm olmaz, nə? Qabiliyyət deyirəm, güzgün qabağında bəzənmək də öyrək. Gəlinin gərək əl qabiyyəti olsun, hə, nuş olsun, yiyin. Deyirəm ki, canı yanmış. Bax, xəmirə hama da vurur, buna baxma, xəmirə babam amortizasiya verir, aləmdir. Yalandan deyim, pisdir, bir dən yedi adına bax, sən mənim ölmüşüm, sən mənim canım. Alik, sən yiyərsən mənim yerimi, mən toxam. Toxsan? Yuxuda yemirsən. Çingiz. Tələşmə. Sən bu pencəyi giyinəndə işlərin düz gətirmir. Danışdın da, danışdın da. Bu pencək bizim nəslin ən belə ləzzətli, dəyərli, qiymətli pencəkdir. Başa düşürsən, bu mənə, mənə. Nəsildən nəslə keçərək, bəli, buğum babadan qalıb, başa düşdün, nəsildən nəslə keçir. Bəngrifundan nəsildən nəslə keçməyə bilinir. Bəngrifundan nəsildən nəslə keçməyə bilinir. Bu bilirsən, hansı pencəkdir? Hansı? Bu, ən uğurlu pencəkdir. Elə ki, mənim o nənəm, babam bəy buğumu nə tər vurdusa, Kəsəmləkdi, götürdü pencəyini, ailəsini atdı, çıxdı, getdi. O götürdüyü pencək var idi, ha. Bax, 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 bu pencək. Düşər düşməz olar, heç İngiz. Yedəsən bizə, düşər düşməz olar. Özdə elə bir böyüdü axı sənə biraz. Böyük deyil, mən arıqam. İndi vəzifəyə keçməmişəm, müdür olmamışam, qəşəncə yiyəcəm, içəcəm, geriləcəm, şişəcəm. Pencək qutu kimi oturacaq mənə. Amma böyük olmağı yaxşıdır, gələn ildə giyinərsən. Sən artıq müdür arvadı səni, belə gizgi sözlər danışmamalısan. Sən indi oturuşuva, duruşuva, hərəkətivə, sözünə diqqət yetirməlisən ki, sən müdür arvadısan. Ki, elə sözlər danışasan ki, sənə görə müdürə söz gəlməz. Deyirəm ki, bax, neçə ildir biz ailəliyik, hə? Bax, evlənəndən bugünə qədər səni hər gün, bax, bu cür gül, çiçək, səliqəli göndərirəm işə. Qədrimi bilə, qədrimi bilə, ona görə sənə vəzifə verirlər. Ay, Nazlı, sənin qədrini bilirəm. Sənin əməyin çoxdur, bunu mən qiymətləndirirəm. Amma bir şey də qiymətləndirmirsən. Bax, neçə gündür soruşuram ki, o nə vəzifədir, nə vəzifədir, mənə demirsən, ürəyim üzülür, xaynıdan. Ay, Nazlı. Əvvəlcədən demək mənə düşmür. Qoy alınsın, hamısın deyəcəm. Darasın. Hara getdin? Nəsə yadından çıxdı axı elə bir. Hə, çıxdı yadımdan. Bir daha da ötməyi demirəm. Mənə?
Mani, mani, mani. Nəzakəti bir baxın gör elə də. Hədi, yaxşı. Ay, sağ ol. Alın. Bu nədir? Bu, bazarlığa. Bəs lotareya, nəzakət bugündən lotareya oynamağa başlayır. Hə, lotareya oynayıram, hə? Mən öz verdim, dədi, yaxşı alın. Vidadır. Əvvəllər də 200, indi də 200. Vəzifəyə gedirsən, vəzifəyə qalxdıqca pulun qədəri, miqdarı qalxmalıdır. Qazı, mən verdikən elə sən istəyirsən. Yaxşı, hala, hə. Ay, dadım, nə söz deyilsin? Qurban olarım. Hədi, ay, sağ, hə. Sən mənim evimin yaraşığısın. Hədi, bildik, yaxşı. Tələsirəm. Ay, sağ ol. Deyirəm ki, o gedəcəyən vəzifə mən bilmirəm də nə olacaq. Orada bizim Çingizi ay. Nəsə bir iş olsa, sən mənim canım, mənim xətrimə düz qoş elə orada işləsin. Bazı, mənim işimdə Çingizə uyğun heç sən yoxdur. Yoxdur. Onu heç bir işə uyğunlaşdıra bilmirəm mən. Sən qapıraş, mən gedirəm. Hələ sürəm. Gələk su atardım, kişin dalınca. Sağ salamat, sağ salamat. Nə baxayım? Atam hara getdi? Hara gedəcək vəzifəyə? Məni aparmadı. Ey atatda. Ay atam! Hala götürsən nə? Oğul tapu. Məni apardı. Sokula görüm, iki kişidə qonu var, qonuşu var. Dad bu ey ataların əlindən, dad, dad. Qoyaram ağzının üstünə atas haqqında gör nə deyir. Nə olar, ayata məni də apar, yalvaram sənə. Alik, birdən doyarsan, xəbərin olmaz. Ölün üçün? Elə onun üçün. Deyirəm, Ayma. Can. Görə, pirəçkini belə pişirəm. Göründü kutabı necə pişirərim. Bəx, dəvər bunun ərinin başına. Əli Kiram. Can. Qız subaydı. Deyirəm, bəxtəvər onun qaynası ki, belə gəlinə olacaq. Alik, bəstidə piraşkilər yedin də. Bugün piraşkini bəyənən, sabah qızı bəyənər. Yəqə qızdan onun sözü deyirsən mənə. Piraşkini götür çıxın üstünə. Sərdə bəh-bəhnə piraşkini bəyənirsən, o belə, bu belə, amartizan belə. Digidə baxın, əgər necə də tadına bəxtə sonra danışdı. Bəstürün də. Hər xırda bir şeyə görə bəstürün mübahisə apardınız. Heç yemirəm. Görün nə deyirəm. Mənim bir rəfiqəm vardı. Onun gəlini var. Heç vaxt qaynasından soruşmazdı ki, bugün nə bişirim? Hə? 5 cür yeməyi bişirirdi, qoyurdu stola. Deyirdi, anacan, ürəyin istəyəni ye. Canı, belə gəlindən danışqınım var amda beləsinə. Mənə əl çalırsan, deyim dənə başa yeyim sənə. Çox sağ ol. Deyirəm, belə gəlini özüm ölüm. Gəlik oturdasan ortalıqda başına fırfıra kimi fırlanasan. Belə gəlindən əməli başda restoran açmaq olar. İşdə dözüm üçün. İndi sonun müştərisinə bax, ey. Tahirə xanım, mənim də bir rəfiqəmin qaynanası ona deyirdi ki, qızım, sən əlvi ağdan qaraya vurma. Sən işləyirsən, pul qazanırsan. Bütün ev işləri mənliydi. Belə qaynanalar da var, ey. Mən getdim, sizə nuş olsun. Deyirəm, Ayma, sənin dediyin gəlimlə, Sabirşan dediyi o qaynananı çalaq eləsin. Özüm ölüm, restoranlar şəbəkəsi açmaq olar, qazır qazan doldur ginən. Yoxsa bunu ilə, bu köpüyü köpüyün üstünə qoymağı bacarmır, bunu ki ancaq daşısın dağıtsın, daşısın dağıtsın. Yaxşı, sənin sözün söhbətin qutarmayacaq, mən getdim, Ayma, gözün uşaq da olsun. Tələsirəm, deyir, sən üçə də baxasam. Yaxşı, yaxşı, sağ salamat. Qız atası. Gəldim, gəldim. Abala nöşsün dırısı bir-bir döyündə qapını. Kimdir? Ay, mamasının ürəyi, nə yaxşı gəldin. Ay, mədiş, səbəş nə etərsən? Deyirəm ki, nə yaxşı gəldiniz. Hədi, yaxşı, dana, böy. Mama sizə hədiyə gətirib, dedim elə hədiyənizi naxada yaxsı verim. İlqarı göndərmişəm, o biri çamadanları gətirəcək. Yekə-yekə şeylər almış. Ey, mama, sənə Allah hələ ki, bunu götür. Mamulya, biz də sənə hədiyə almışıq, balaşıqam, ver mamulya hədiyəsi. Ay, çox sağ olun, belə hiç gözləmirdim, sizdən. Nə yaxşı, ay. Mamulya, açıq biz də gözləmirdik, amma nə tər oldu, hiç bilmədik. Va, nə almışsınız mənə? Nə yaxşı, nə al... Şey...
Deyirəm, çox əziyyət çəkmişsinizi. Mən də dedim, ağıllanmışsınız. Sizi qoyub getmişəm, bir ağıllanmışsınız. Mamulya, sözün açığı biləndə ki, siz Türkiyəyə getmişsiniz. Elə biz də onu Türkiyədən sifariş verdik. Ancaq sən eləyərsən, Sabuhi, Türkiyəyə gedən adama Turetski nəsə sifariş eləyəsən Türkiyədən. Mama bundan tonla alıb gətirib. Neyinə lazımdır bu mənim? Bir də ki, mənim bu aralar başım yaman qarışıb. Gör, nə deyirəm? Açın qulağınızı. Aa, səyin ələm, aç o qulağını, hüştürün pəri. Eşit gör, mama nə deyir? Atoza vəzifə verilir. Özünüzü yaxşı aparın. Hı? Kimin hörməti artır, hörməti. Yaxşıdır, mamulya. Gəl səni verəm. Yeri, yeri. Gör, nə deyirəm? Eşitdiniz də nə dedim? Bundakı heç nə. Onsa həqiqətə heç nə almamışım. Nə alacaqdım ki ona? Verərəm o boş xaladelnikinə. Xo eləyib yapışdırar. Yapışdırar. Balaşqa. Balaşqa, necə eləyək ki, sən də hörmətin artsın? Balaşqam, o bəy nəsli Çin amarı. O deyir ki, adamın pul olanda hörməti də olur. Balaşqa, gəl onda nəsə fikirləşək, bir günə varlanaq. Fikirləşək də, Balaşqam. Getdi ye. Geç, Balaşqam. Balaşqam, mən səbidən söz deyim. Gəl indi qutar da bunun ağzından da. Dava, qırxın, mərik. Gəlir. Sabirşa gəlir. Səhər yediyim pirəşkilər mənə heç eləmədi, amma Sabirşa gəlib joga verəcək. Sabirşa! Buradayam, həyatım, gəl. Nə olub? Aha, bu nə gəlişdi? Mısmırlığımı sallanmışsan, qaşqabağın yeri sütülür. Bir dənə maki. Dayan, çəkil o yana. Makiyajdasan ona görə. Alik, sözə söz qatma. Səhər evdən çıxdın, qaçdın daha doğrusu. Buradan heç ara qaça bilməyəcəksin. Qaçmıram, ya səhər yediyim pirəşkiləri həzmə verirəm. Səhər yediyin, hə? Alik, səhər yediyin. Alik, nə olur? Bir də səni, kiminsə gətirdiyin nəyisə yediyivi görsəm, Alik, məndən incimə. Arxayın ol günən. Bax, evə yemək gəldi ya. Mən dəqiqləşdirməsəm ki, ya, kimin tərəfindən gəlim, kim gətirib, dilimə də vurmaram. Amma sən də arada bir şey pişir də qoy, mənim ağzımın dadı dəyişsin də, ayrə mətliyin qızı. Pişirim də, ay, nə var ki? Ol. Sən də 2-3 gündən bir qəşən 200-300 manatlıq bazarlıq eləyirsən, sənin üçün cürbəcür yeməklər pişirirəm. Olursan o 130 kiloluq əmin oğlu var, bə o boyda. Birincisi mənim əmin oğlu ilə məni tay tutmaq ilə. Bilmirəm, o olimpiski mişqadır, yoxsa qar adamıdır, nədir, uzaqdan baxanda bilmirsən, sənə tərəf gəlir, yoxsa yerində dayanıb. Adam tapdı oxşatmağa. 300 manat 2 gündən bir, bu dəqiqə mən 300 manatla bir ay ərzində ailəni dolandırmağın yollarını axtarıram. Alik. Aycan. Mən sənə sözümü dedim. Vəz salam, özün bilərsən. Hansı sözü? Yadımda qalmadı axı. Hansı sözü deyirsən? Bir də təkrar elə də. Səndə nə var axı? Sabirşa! Çıxdı, getdi. Nə var? Nərmiş, burada işi qutar, sonra qalxıb mənim otaqıma yığışdırarsan. Başa düşmədim. Burada əmrləri mama verir, sən yox. Yerivi bil, otur aşağı. Ay, sən bilmirsən axı, qoy sənə də deyim. Papa vəzifəyə gedəndən sonra müdür Çingiz olacaq. Sən də bir müdür arvadı ilə danışırsan, nəzərə al. Çingiz də 10 min dolar ayırıb, gəlin həftə istirahətə gedirik. Mən də cəncələ salıb bilmirəm, Baliyə gedək, yoxsa Maldivə. Səncə hansı daha maraqlıdır, hansı daha gözəldir? Ay, sən yazıqardan biləsən. Sən Moskva aeroportundan başqa haranı görmüsən ki? Can. Təhminə xanım, zəhmət olmasa o istirahətə 10 min dollar ayıran müdür ərvədinən ki, keçən dəfə rayona gedəndə məndən 10-ca manat borc almışdı. Onu gətirib qaytarsın, vaxtıdır. Qaytarar. 10 yox, 20 manat qaytarar. Tək sənin gözün doysun. Nə oldu? Nə oldu? Gör, mənə nə deyir? Nə dedi? Mən böyük bacıyam, mənə deyir ki, sənə mənə 10 manat borcu verib, deyir ki, o 10 manatı banka qoysaydım, indi 20 manat olmuşdu. Mən dedim, sakin! Ağzıqıyım, o nə dedisə haqq elədi, böyük bacıdır, sən də kiçiksən, yerivi bil. Ay, amma sən bilirsən, mənə bilmirəm, heç bilmək də istəmirəm, otur, otur, otur. İşinlə məşğul ol, işinlə məşğul ol. İşinlə, bildiyin nə var? İşinlə. Bunun danışığına bax bir. Sən də dayan, dayı sıqqıldama. İlqar zəng eləyir. Hə, İlqar? Bagajı götürə bildin?
Nətər? Nətər yanı? Az bir takıl lafa görüm, dayan. Nətər yanı yox. Bir görüntüye keç, görüntüye keç. Hatta WhatsApp'dan zəng elib, görüntüye keç. Buna bak, sen Allah. Bak, Allah. Göster. Bu ne doz? Ayma İlqarın qarnıdır da. Az onun qarnı benim neyime lazımdır? Bala, heç üzümü de göstermeye, üzüm de lazım değil. Mənə bagajları göstərib, mənim... Mama, baxım çamadanlara görün, mənə almışam. Ayma, bu deyəsən bizə aldıqlarındır. Az siz dəlisiniz, bir dəqiqə dayan görüm, heç bu mənim çamadanlarım deyil bu. Ay bala, bu deyil. Mənim çamadanım deyil bu baş... Ay Nəzakət xala, hə? Baxdım bu çamadan sizin deyil, amma içindəkilər məsləhətdir. Bunu da gətirə bilərəm. Başın gedib, deyəsə, başın gedib. Aa, mənə lazım deyil çamadan. Sonra dedesinler ki, bu uğurluq üstündə getdilər ailəlikcə. Öz çamadanlarımı tap, gətir, söh, git buradan. Peki, çamadanın içində daha yaxşı şeylər. Ayka, Ayka, baxmayca geri adını bütü deyəsən. Aybəniz, sən nənəm, deyirəm, məni soruşan olsa, deyirsən ki, işdəyəm. Deyirəm, zəngə... Ne olub, Əli Kiram? Nə mənada? Niyə belə qanun qaradır? Üzvə baxan kimi hiss olunur, səhər nəzakətin qızı yediyim pirəşkiləri burnundan gətirdi. Nəinki, səhər yediyim pirəşkiləri? Mən uşaq olanda nənə ilə pirəşki pişirirdin ha, onları da mənim burnumun deşiyindən gətirdim. Bu nə deyəti gətirmişsən? Aa, Əli Kiramın anası ölməyib hələ. Ha, boğazımdan keçmədi. Ye bala, ye. Bak, təzə təzə. Bu saat çıxıb peçdən. Canım səni. Ba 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 ba. Görsən? Gür dişləm sənlə. Sənin ki reseptlər yadından çıxmayıb ha. Hələ də belə şirniyyat pişirirsən, halal olsun sənə. Sən nə qədər yemişəm evdə? Mən pişirməmişəm. Qonşu qız gətirdi. Validə. Əllərinə sağlığı. Görək necə pişirir. Hava. Nuş olsun. Ali, nuş. Çox sağ ol. İki dişləm sən də bürgündən. Mama. Əli Kiram, mən gedim. Mama qurban, bunu qoyuram burada. Belə ürəyin istəyir, ye. Yaxşı. Sağ ol. Əli Kiram, ürəyin istədiyin qədər ye. Deməli, mənim sözüm sənə təsir eləmir də, hə? Hansı sözün? Elə dediyim sözlərim. Mən də geyinmişəm, keçirmişəm, təzdən qayıtdım bura ki, gəlim deyim ki, Alik, axşam sənin ürəyin nə istəyir, onu pişirim sənə üçün. Alik, vəssalam, qutardıq. Bu qonşunun pişirdiyi şirniyyat, bu sən, o da qonşunun qızı. Yeyin, için kəfəlin. Daha mən yoxam, Alik, gedirəm anamgilə, vəssalam. Anongilə gir. Nəzakət də yox şəhərdə, mən qaldım ortalıqda. Düz deyə biləri. Uşaq, atadan yox, qaynanadan yetim qalır. Mən ne deyəm indi? Kimə deyim dərimi? Gözləməklə heç aram yoxdur da. Tamirlan müəllim dedi ki, Türkiyədən təcili gəl. Mən Türkiyədən gəldim, çıxdım, bu özü buradan bura gəlib çıxmış. Bidati müəllim, hər şey hazırdır. Hər şey yüksək səviyyədə hazırdır. Bütün sənədlər qaydasındadır. Dosiyələr də qaydasındadır. Qalıb bir dənə peçat almaq. Vəssalam, hər şey yerindədir. Nə oyun çıxardırsan, hə? Bunları nədə getirmişsən? Bunlar bilirsiniz nədir? Bu işçilərin əmək müqavilələridir. Əməkdə olan qaydalardır. Hamısı var burada. Dosiyələr də hər şey hazırdır. Stola qədər, masaya qədər hazırlamışam bir birinci muavin kimi. Bütün işləri görmüşəm ki, siz gəlib rahat oturub müdürlüyə eləyəsiniz. Hə, mikro. Nə mavin, kimin mavini? Əyil eləmə ki, sənə əl qaldırım. Götür bunları da, çıx buradan, çıx buradan. Mən Tamir olmalıyım, gözləyirəm, çıx bayram. Eybi yox, siz mənə əl qaldıra bilərsiniz. Vuran əlinə qurban olum ata. Ata oğlunu sevər də, döyər də. Mənincidən bu deyil. Mənincidən sizin mənə soyuq, etinasız münasibətinizdir ki, deyim mən. Mən sizdən küsirəm. Hə, nə yaxşı. Çox gözəl. Sənə əlavə hörmət deyirəm, Çingiz. Tək ki, məndən ömürlü küsəsən. Amma çıx bayırda küs, kişi səni burada görməsin. Ömürlü? Çıx bayırı, çıx bayırı. Vəy, ay mama. Təəccübləndim mamanı gördüm. Niyə bu kez gəldi sənə? Ay, doğuşan olub, doğuşan. Qapını nəş bağladın, aa. Kim gələcək ki? Kim axtarırsan, sən? Kim axtarırsan? Sənin ikinci tayvı. Heç gəlməsin, lazım da deyil. Niyə? Çünki
Bütün əsəblərimlə oynayıblar ay mama. Neçə gündür qonşuya bir dənə təzə qız köçüb. Qonşuya bir dənə təzə qız köçüb. Nə deyir ki? Gündə bir dənə yemək pişirir, gətirir bizə. Tahirə də bəhbəhlə qoyur stola. Aliki yedizdir. Alik də bəhbəhlə tərifləyir onu. Mən acıq verirəm. Yaxşı eləyir. Hüştürüm pərib. Giş-giş belə şeylər şıtta pırta alıb ikini taxtasan, iki sirli qız başına. Az. Bu gün sabah səni boşub onu gətirib oturacaq. Diyan. Diyan hələ, Diyan hələ. Canını asar elə. Vaxtında anonun yanında kuxunadan çəkilməzdin. Az. Geyimi... Geyinməklə, bəzənməklə, düzənməklə deyil bala. Adam gərək evinin arvadı olsun. Arvadı ərinə qulluq eləsin. Mən nə bişirirdim, çəkirdim, paylaşırdı. Mama gibi elə bir indi ala cavab ver. Ne? Özün demirdin ki, çək paylaş, qoy bibilərin də görsün ki, nasqa necə qız böyüdü. Baa, elə bibi sifətindəsən sən. Toşna, o həqiqət elə bir nəzakət yox, həqiqət doğub buna. Həqiqət doğub. Neyim, elə deyirdim ki, sonra deməsin həqiqət ki, qız böyüdü nəzakət. Birinin əlindən iş gəlmir. Az mən nə bilim ki, sənin də qaynanan Instagram, sosial şəbəkə həvəskar olur. Sən oradan bəyənib durub elçi gəlib qapımı döyüb taqqa turuq deyən görmək. İndi əsas məsələ bu deyil. Əsas məsələ odur ki, sənin Atova vəzifə verirlər bana. Hə, ona görə də bu məsələni az bir imkan ver, mülkdəmi qoyum. Ona görə də bu məsələni sakit-sakit həll eləmək lazımdır. Zəng gəlirsə Alikə, dinən anasını da götürüb gəlsin. Oturaq adam kimi belə, oturaq qəşək-qəşək danışaq, yaxşı? Hə, soyun gəl, zəng elə. Otura-otura, soyuna-soyuna zəng elə. Ürəyim də gəkirə, sənə bir dənə hədiyə almışam. Az-az, bu uşağın saçını neç bugünə qoymuşsan, qıvrım saçlarını. Qız atası. Vidadətə, gezin aydın olsun. Tapdım. Nəhayət ki, tapdım. Mən olum, bəybuğum. Kişinin nəvəsi olasan, amma çıxış yolu tapmayasan, qətiyyən mümkün deyil. Deyil mən. Mən çıxış yolu tapmışam. Ayə, səsini aşağı sal. Vəziyyət əvvəlki vəziyyət deyil. Bugün mən vəzifəyə gedirəm, sən də məni biyabır edirsən. Nəyi tapdın, hə? Mən çıxış yolunu tapdım. Ayə, çıxış yolunu bayaq sənə göstərdim də, qapı aşağıdadır. Çıx, get. Deyən də, vidadə mənim, o ki çıxış yolunu əzbər bilirəm mən. Mən başqa çıxış yolu tapdım. Düşündüm, fikirləşdim və başa düşdüm ki, siz nəyə görə məni birinci müavin götürmək istəmirsiniz, deyil mən? Deməli, siz məni ikinci müavin olaraq, yəni şəxsən mən sizin yerinizdə olsaydım, mən özümü ikinci müavin olaraq götürərdim. Şəngiz, arxasınca da dedim axı, sonra ki... Səni ümumiyyətlə yanımda işə götürməyəcəm. Çox gör, çox gör, çox gör. İndi çat deyim mənə. Başa düşdüm. Bayaq dedisə vəziyyət o vəziyyət deyil. İndi mənə çatdı ki o vəziyyət o vəziyyət deyil deyəndə nəyi nəzərdə tutursunuz? Deyirsiniz ki, əgər siz məni götürsəz işə, hamı deyəcək ki, buna bax, Vidadi müəllim vəzifəyə gedən kimi həmən Çingizi özünə... Narahat olmayın. Bunu da həll eləmək mümkündür. Bunun üçün nə edəcəyik? Biz sizlə qohumluq əlaqələrini kəsirik. Özdə səs-küylü boşanma olacaq, mən sizin qızınızı boşayıram. Narazılıqlar, etirazlar eləyirsiniz. Elə biləcək ki, biz sizə yadıq deyilən, məni işə götürürsünüz, heç kim şübhələnmir. Çiğiz, bu dəqiqə öz xoşundan gedirsən, get, getməsən səni pəncərədən atacam bayra. Hə, nə, hələ də, hələ də, hələ. Mən pəncərədən atan gəlir, biz bəybuğum kişinin nəsliyik. Biz özümüzü lazım olanda pəncərədən atırıq. Hə, biz dəyin görürüm, hə, pəncərədən atıb ölüb eləyib məni kəs alarsan. Qapı oradandır, qapıdan çıx, qapıdan. Bildin də, çıx buyurudur. Üstəmə, üstəmə. Ay, sağ ol, yığışmısınız, hamımız. Diqqətlə mamaya qulaq asın, vacib sözüm var. Ay, mən biz mədə iş gəlməyə baxalım. Az iş gəlməsə də, keyşəydir, buradan alır, buradan ötürür. Diqqətlə mamaya qulaq asın. Gör, nə deyirəm? Eşidin, gör, mama nə deyir? Bilirsiniz ki, Atoza vəzifə verirlər. Hər şey yaxşı olmalıdır. Bax, elə eləyirsiniz ki, o ərləriniz artıq əski bir hərəkət eləmir. Yaxşı, sakit olun. Heç nə. Yəni, adımızı batırmayın ki, Atoz ucalsın. O ucaldıqca biz də ucalacaq, ailə qarışıq. Bəli. Elə eləyirsiniz ki, nə papanın xüsusi ilə də
Çingiz'in adına söz gel. Eşitdiniz? Mən ingilis dilində danışıram, Azərbaycan dilində anlattım. Sən nə tərcümə edirsən? Elə birinci get öz tülkümü qərindən danış. Bütün həngamələri, hoqqaları o çıxardır bizim üçün. Mama, indi Aliklə küssəm də, incisəm də, amma onu deyim ki, Alik bir kürəkən kimi papanın başını həmişə uca eləyib. Eləcə də İlqar. Ayma yazıq, yazıq. Neçə ildir ortadan itib ki, babanın gözünə görsənməsin. Daha bundan artıq neynəsin? Elə onun ortadan itməyə bizə ən böyük fayda olub, adımıza ləkə gəlir. Əsas da Çingizin adına. Buyur, Mamula. Bu nə dağız? Mamula, biz qərara gəldik ki, balaşqam da Papulya kimi hörmətli olsun. Ona görə də 50 min qazandıq. Nə qədər? Hardan? İlqardan qazandıq. İlqardan? İlqardan? Ay qız dedi də, İlqardan. Oğurluq eləyiblər, ha? Azmə! Ayma İlqar oğurlamaz. İlqarla Səbuhi birləşib, Azmən İlqarı aeroporta... Aeroporta çamadan dalınca göndərmişdim, ay, ay, ay. Mamul, ikisi də bir yerdədə həyətdə ged özlərindən soruş. Mən onların cigərini çıxardım həyətdə, sonra mən neyiniyirəm? Görsən, yazıq Çingiz. Dağ boyda Çingizin adına ləkə gələcək ki, bacanaqları oğurluq edib. Sən qorx ki, elə bu işin də altından o dağ boyda Çingizin çıxsın. Bax! Pul iyini hiss edən kimi qaça-qaça gəldim. Mən başa düşə bilmirəm, Vidadinin o vəzifəyə getdiyi yerdə sənin bu bacanaqların nə hoqqa çıxardır. Ələ-ərili edirlər, mən dayan elə. Buna bax, Səbuhi! Hə, Mamula! Hanı İlqaş, hə? Qaş göz eləməmək üçün, bu nə puldur, bu nə puldur? Mən heç də başa düşə bilmirəm, bu nə puldur belə, hə? Bu nə puldur? Nə? Nə? Mamula, İlqar budur, hə? Bir şey başa düşdün sən? İlqar, ay bala! İlqar bəy, buyurun, Mamulyam sizi çağırır. Salam əleyküm. Əleykümə salam, İlqar budur. Bəli, Mamulya. Mən heç nə anlaya bilmədim, hə? Bu nə puldur? Sizin kürəkəniniz bu evi 50 minə satıb mənə. Mən də yerində pulunu ödədim. İndi gəlmişəm ki, notariusə gedə bilərik, Allah qoysa. Mamulya, gülməyi, İlqar bəy çox dürüst adamdır. Nə deyirsə elə elədi. Saxın. Almışsan əlvə o telefondan şaqqa-şaq mənim evimi nəyə çəkirsən? Belə çəkdiyim bu ev 50 minli evdir. Əli, bunun iki dənə pencərəsi 50 min eləyir, ha? Əli, bu da... Altılıvı, qardaş, nə səni tanıyıram, nə də görmüşəm. Marş, yola sal bunu, geçsin. Yox, elə şey yoxdur. Götürün bunu. Pulumu vermişəmsə, iki qat qaytarım alsınız. 50 min vermişəm, 100 min. Bilirsiniz də, qaydaya görə bəhə iki qat qaytarılır. Mən indi bunu iki qat deyəcəm. Sən mənə nəzakəti yaxşı tanımırsan, ha? Nəzakət nə var? Nə bax? Siz qadınsınız. Məsələlərə qarışmayın. Biz kişi kimi məsələləri həll edirik. Gedər, lələ. Bir dəqiqə qardaşım, sizə keçək. Keçək xayt edəm. Sənin meydəvəsi. Keçək bura. Keçək. Nəzəkət xanım, üzr istəyirəm, İlqar müəllim. Bəli. Bu ailə çox qəliz ailədir. Bunlardan nəsə verdim, almaq mümkün deyil. Deyibən, məhsə məhsəyət görəm ki, mənə hörmət edəyəsiniz. Mən sizin pulunuzu dirildim. Yaxşı, yaxşı. Problem yoxdur. Problem yoxdur. Nə oldu? Nəzəkət xanım, biz bu insanla danışdıq. Bu... Sakit danış, qonşular üşüddü. Biz bu insanla danışdıq, bir insan kimi anlaşdıq. Nə? 100 mini veririk, məsələni bağlayırıq. Mən 100 mini verirəm ona. 100% həll olundu. Belə çıxır ki, bu 50-nin üstünə elə bir 50 də mən qoymalıyam. Bilirsən nə var? Dedim də, sən hələ nəzakəti yaxşı tanımırsan. Çıx, get burdan. Sən sübut elə ki, ümumiyyətlə, bizə pul vermişsən. Hanı çəkin, hanı kağıza, hanı, nə gəlmişsən üstünüzə? Heç olmasa o 50 minimi verin, halal pulumu. Çıxım, gedin. Bir bura. Bir. İş görür mən. Xəfə adamlarsınız siz. Sənin gözümü çıxartacaq mən. Səbuhi gözümü çıxartacaq, dağıt edir sənə. Buyurun, keçin. Çox sağ olun. Mən sizə dedim də, çox qəliz ailədir. Verdin, ala bilmirsən, amma mənim sayəmdə sənin pulun dirildi. Ona görə də bax, 50-50-yə demirəm, elə 20 min ver, sənə yaxşı. Ala, halal pulum deyə dolamısan mən, nə 20 min? 2 min.
Yox. 200. Heç yox deyirəm də, başa düşmürsən? 20 man. Yox. 2 man. Heç yox. 20 qəpik. Haramın olsun. Eşi yaxşı, nəyə gücün çatır onu verəcək olmazsa. Keç dedim. Sən çıxmısan bizimdən, sən kimin evini kimə satırsan, keç, keç, səni öldürəcəyəm burdan. İndi başımı qaldır, bax, bax, bu evi sənin atan tikib bala, yoxsa sən tikmisən, hə? Cavab ver, de cavab ver, kimin evini satırsan, ay bala, evdə otura-otura kimi satırsan, biz qarşıq satardı, da heç yaxşı olmadı, cavab ver, de cavab. Mamulə. Nə? Atam deyib ki... Nə deyib sən atın, bura gəl görüm sən atın, nə deyib, nə deyib? Özündən yaşlı adamlara cavab qaytarma deyib atam. Əli baba. Əli baba. Sən atun deyib, hə? Mənim haram yaşlısı, hə? Haram yaşlısı, yoxdur səni, yoxdur! Sən gələrsən, səni. Oğlum, yasal səni elə, tapdalamış deyim əni, niyə qulunan yatqa? Nəzakət, can, deyəsən yaxşı istirahət eləmişsən, belə bol enerji yığmışsan. Hardan bildin? Aa, kökənin arxası üçün qaçmağından sürətim qalxıb, qalxıb, təzikim qalxıb. Ayma, sən deyilə danışdın, mən də maşal tapmadım nasqanı, öpüb bağrıma basın, canımsan mənim. Dayan, görüm, öpüşməyə saxla. Nəzakət. Nə deyir? Gəldi yenə. Ona ilçim atımdı mənə göndərmirsən ki, Tahirə bura gəlsin. Nə sən ayağıma gələnə? Həri. Bunu danışdı da, aa, elə bil ki, qapıdan keçən mənəm. Gəl, düzdə, elə bil buradasan da, ayağımın yanındasan da, nə oldu ki? Mən Vidadi qardaşın həyətindəyəm. Gəlmişəm, ona deyim ki, nəzakət qızına pişir-tüşür öyrətməyib. Buna bax, əziyyətə biz düşmüşük. Sən də gəl. Qırağdan da gələn yeməyi qoymur, uşağım yesin. Doğrudan, Vidadicim hardadır? Sözümüzü Vidadicimə demək istəyirik. Bilirsiniz nə var? Birincisi, neçə ildir o qız sən yanındadır? Hə, bir 6-7 il var, öylə dərdində qaynana deyilsən. Danışanda belə danışırsan, belə boş-boş şeylərə mənim vaxtım yoxdur. Nazının indi başqa vacını, belə işləri var, vaxtımı onlara sərf edirəm. Nədə öyle belə vacını, belə vacibi məsələlər, Nazqa? Xəbəriz yoxdur. Nədən? Nəcəb. Qoy, qonşular da işitsin. Həyat yoldaşım Vidadi müəllimə vəzifə veriblər. Nə oldu? Çöp qap, çöp, çöp, nə yedi? Aç ağzı, burnumu öpürüm, burnumu öpürüm. Mən sevinəndə belə başlayıram çeçəməyə. Sevincimlə də nə yaxşı, nə yaxşı. Əli kiram. Kimdən sən? Başka Əli kiram var, səndən. Sevindiyindən adım da yadımdan çıxıb. Sən niyə belə mərifətsizlik eləyirsən? Qaynan onun öpüş görüşdə. Ay, bay, üzüm ayağının altına, nə olursan mənim. Öpüb eləmə məni. Ağzınızın şorpasına şeylisi, sonra üzüm səpir, alergiyam qalxır, lazım deyil. Əli vəzifədədir, göz ayağının altını görür. Heç nə. Nəsqa, bəs mən sənə tapşırmışdım ki, gələndə mənə turistika yataq dəstə alasan. Demə, yadımdan çıxıb, demə. Nasqa onu qulağına sırğı eləyib getdi, uçdu Türkiyəyə. Sənə Nasqa bir dənə yataq dəst alıb ki, haradır, sərirsən, yüz göz istəyir tamış eləsin. Mən taxıl insan deyiləmi, o evdəki divan kreslonu da sənə bağışladı axı Nasqa. Bilirəm də, hə. Oturarsan, şeylənərsən özün üçün. İndi mən qorxuram, o yataq dəstində mən uzanım, yatım, durmayım. Allah eləməsin. Daha yaxşı day, gəlin gedək evə bir iski. Stəkan çayran çayran. Yox ha. Turetski şeylər almışam, lokumlar almışam. Qalsın sonraya, gəlinim yazıq uşaq, işdən yorğun gələcək. Gedib xörək çörək eləyik. Amma sənə də istirahət düşüb. Eləmi, yaxşı görünürəm. Çabanlaşmışam. Arıqlamışam, yox qədər gəldim, yürüyürüm. Mən gedim, tələsdim. Gəl, gəl, yaxşı gəl də. Sağ olun. Deyən qoy, mən yola sandım. Gəl, özü gedər, gəl. Əqqəblərini soyun. Aləmi, ama... Sən, həcə. Mənim fikir aldı canım bir qala. Bu Vidadicimi hansı vəzifəyə qoyub? Əqqəblərini ver mənə görüm. Mən? Mən deyəcək. Nəyi? Gibə vəzifə. Yox, sən də axşam kişi gələcək rəsmi şəkildə. Deyirəm sənə. Yox da, üz vurma bu. Üz vurma görüm. Prosta mənim fikir aldı ki, Vidadicimi hansı vəzifəyə qoyub? Lübapıtlısan, lübapıtlısan. Deyəm, gəmidə kapitan. Qarnı imkan verməyəcək. Kənd təsərrüfatı üzrə məhsullarının distribütörü. Nə? Merchandiser.
Nə söyür söyürsən? Oğlumdur. O, onu boğaram. Nasıl ağzını da sən? Sözlü söyürən, vəzifədir də, əla maaş alırlar. Mıçın dayzer vəzifə olar elə. Keç otur. Orada yox, orada. Mıçın dayzer. Ayağın qurusun. Əşi, dayan görək də, biri burdan çıqıldayır, biri burdan pıqıldayır. Dayanın görək də, bəy. Aşlandı yenə. Ay, mama, İlqar çamadanları gətirir. Bax, nə? Başa düşmədim. Çamadanları deyəndə bu ikisi bizimdir də. O birilər kimindi? Mən anlaya bilmədim. Bu kimin çamadanı? Ay, nəzakət xala, mən 2 saat orada çamadan seçim. Ay, saxla görmə. Az bunun üzünü də... Az üzünü də... Xala nədir? Xanım dedin, yoruldun. Can, ay, nəzakət xanım. Başıfa dəyim, mən 2 saat orada çamadan seçim. Hamısını yığdım, gətirdim ki, ürəyiniz ağzını istəyir, götürün də. Fikirləşib də, seçimi sənə buraxıb ki, özünü seçəsən. Az bu çamadanı götürüb başımın ortasından böləcək nəzakət. Az siz dəlisiniz, siz mənə kişiyə vəzifə verilən yerdə desinlər, oğrudur kürəkənləri. Aeroportda çamadan oğurlayıblar. Aparsın, qaytarsın. Buyur. Apar, qaytar. Yaxşı, gəl gedək, qaytaraq, gəl, çıx. Az yeri buradan. Az bulan başı işləmir. Bə belə nəzakət. Deməli, çamadan məsələsini beləcə həll etdim, İlqarı yola saldım. Hə, ev məsələsini də, alqı satqını da dayandırdın mı? Yaxşı elədin. Tahirəni belə yola saldım, qaldı bir dənə. Vidadik gəlsin, açıqlasın görək, nə vəzifədir. Alik, mama qurban, bir dənə söz deyəcəydim sənə. Sakit olun. Ay, Vidadi, sakitlikdir də bu. Dedim, sakit olun. Mənə deyirəm ki, eşidək. Yeməyə başlamamı... Yeməyə başlamamağımızın səbəbi, siz də bilirsiniz ki, mənim Tamerlan müəllimdən önəmli bir zəng gözləməyimdir. İstəyirəm, vəzifəm rəsmi elan olunsun. Ondan sonra qeyd edək. Qeyd edək. Gödənli. Ümid edirəm ki, mənim ailəm vəzifəmə uyğun olmayan heç bir hərəkətə yol verməz. Başda nəzakət olmaqla mən hamınıza güvənirəm, sizə inanıram. Axlama. Bəli, Tamerlan müəllim. Evdəyəm. İşim sabaha qaldı. Oğlum mənə görə problem yaradı. O. Ay. Tamerlan müəllim, özür istəyirəm, mənim oğlum yox da, mənim 4 qızım var. Oğlumla olmaq problem deyil, problem paylaşdığı şəkildədir. Başa düşdüm, başa düşdüm. Zəhmət olmasa göndərim, baxım. Vidadi müəllim, nə məsələdir? Mənim niyə ağzımı açırsan uşaqların yanında? Oğul da çıxdı burdan, hə? Başa uçuldum mə müəllim. Aynazı, sən də bir dayan görək, qışqaçlıq vaxtı döyür. Nədir mə? Nə oğul? Nə məsələdir bu? Dayan görüm, şəkil asıldı. Mesaj gəldi. Aç, aç. Vay, qıldığım kəm ver. Buyurun. Əziz atam. Təzə vəzifən mübarək, mübarək. Kariyativ olsun deyə eləmişəm, deyəm mi? Oy, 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 oy. Bax, ərivin sənətinə. Nəzakət, mənim vəzifəmə yaraşmaz. Sən özün bununla məşğul ol. Sən heç narahat olma, Vidadi. O mənim vəzifəmdir. Ora getdin, ha? Tülkə bax, bura gəl! Dur, ayıq o. Vux! Dur. Sən mənim ərimi dolamısan, hə? Hə? Əldi! Vay! Eylə, bu nə danışır, hə? Bunu ver görüm.
Qardaş, al pulu. Yaxşı yol sənə. Ne oldu? Dedim ki, bıkım da apardı. 100 mini veririk, məsələni bağlayırıq. Kaynanınla öpüş görüş də. Apoteka, apoteka, bəs necə canlısın? Ayo, ayo, arzını suyun yapıştırmış, sonra alergiyam qalxır, mazza da alıb çəkirəm, lazım deyil. Əli, əsfədə daxıb, əli, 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 fikir aldı canım Vidala. Vidadi kimi hansı vəzifəyə qoydu? Sağ ol, bədədə. Qıda məhsul alın üzrə laboratoriyada. Saxla! Laboratoriya. Analizlar qəbul edin laboratoriya. Mikindəyizir. Mənə dedin onu. Neyi? Mıçının pıçını işte dilimə də yatmır. Sən söhür söhdü qalbına. Aa, aşağı atma mənə vəzifə deyə, ala maaşı onlar. Nə vəzifədir o elə? Aa, mən nə bilim? Onu ziyan. Keç otur. Xəyalə, ağzımıza ses saldın da. Bir dənə yumurta yapasın da, bir kız yəni, kız başıma. Kız başıma. Neyini mi pişirirdim də? Pişirir, Bir dənə şey oldu, döyüldü, döyülməmişdi, probu basın. Bu məni, mənə, nəsildən nəslə keçərək, babam, bəy, boğum bəydən qalıb, başa çıxır. Bu pencək bizim bəy nəslin əsas pencəkdir. Mənim babam var, ulu babam bəy buruq bəydən qalıb. Başa çıxdın? Bəy buruq bəydən qalıb. Qız Atası serialı bitti.